Allah'a sonsuz şükürler olsun. Allah tövfik verdi. Bu geceni de sonuncu geceni Ayyamın Hazreti Fatime Zehra Salamullah Aleyha'nın şehadet gecelerinin sonuncu gecesinde bir yerde olaq, əza saxlayaq, əza məclisi keçirdək. Həqiqətən də alimlər buyururlar ki, kimin çətinliyi varsa, düğünü açılmayan çətinliyi varsa, buyurur ki, Həzrət Fatime Zəhra Salamullah Əleyhaya məclis tutsun və rövzə oxutsun. İnşallah rövzə oxutsun, o niyyətə nəzir eləsin, mütləq onun haciyyəti yerinə yetəcək. Yəni, belə bir məclis deyik biz. Bu məclisin qədrin bilməliyik. Mən çox üzr istəyirəm, bugün danışmalı deyir idim, biraz anlaşılmazlıq oldu. Kamran qardaş elə bildi, mən danışacağım, bir də gördüm, qardaş pay minbəri başladı, amma hansı ki danışmalı deyir idim, amma hər halda. Deməli, Allah belə istəyir ki, bugün də danışaq. Deməli, bir məsələni xidmət üzrə elə deyim, bura çıxmışkən, hər kəs imtihan olunacaq. Hər bir kəs imtihan olunur və olunacaq. Hərənin bir imtihanı var. Peyğəmbərlərin də imtihanı olub. Onlar da imtihan veriblər. Hamınız bilirsiniz, Həzrət Əyyubun, Həzrət İbrahim Peyğəmbərin və s. və ilaxır. Nə qədər Peyğəmbər adı yad bilirsinizsə, bilin ki, hamısı imtihan verib. Yəni, imtihan sırf sıravi insanlar üçün, bizlər üçün deyir. Peyğəmbərlərin də özünün imtihanı olub. Həzrət Əlisəlam buyurur, mən Allah məndən 14 yerdə imtihan götürüb. Həzrət Əli buyurur, 7-si Peyğəmbərin zamanında, 7-si də Peyğəmbərdən sonra. İnşallah nə vaxtsa bu barədə danışarıq. Və o cümlədən əziz İslam Peyğəmbərimiz də imtihan olunub. Kamil Ziyarət kitabında yazırlar ki, Allah rəhmət eləsin İbn-i Babi Veyhə, Kamil Ziyarət kitabında yazılır ki, Peyğəmbər ki, Meyrac gecəsi Allahla söhbət elədi. Meyrac nə vaxt olub? Peyğəmbər peyğəmbərliyə təzə çatmışdı. Hələ Həzrət Fatime Zəhra Salamullah Aleyha heç anadan olmamışdı. Həzrət Fatime Zəhra Beysədin 5-ci ilində dünyaya gəlib. Peyğəmbər amma ondan öncə olub Meyracda. İbn-i Babi Veyhə yazır ki, Peyğəmbər Meyrac gecəsi Allah ona buyurur. Peyğəmbərə buyurur. Ey mənim rəsulum, əxtartükə fi səlaf, səni üç ağır imtihan gözləyir. Üç yerdə imtihan eləyəcəm səni. Əlbəttə, imtihanları çox idi ha. Amma bunu əvvəlcədən Peyğəmbərə demişdi. Bu üçünü əvvəlcədən Peyğəmbərə demişdi. Baxın, yenə deyirəm, bayaq da demişdim, hər birimiz imtihan oluruq. Amma indi birdən bizə biri gəlib desə ki, sənin 18 yaşında cavan baloyla imtihan olunansan, əvvəlcədən bilsən nə qədər ağırdır. 20 yaşında cavan baloyla imtihan olunacaqsan. Subaylar bəlkə də o qədər başa düşməz, evladı olanlar bilir bu nə deməkdir. Allah subaylara da halal olsun, təmiş yetirsin, inşallah evlənsinlər. Allah onlara da evlat nəsib eləsin. Evlat nə deməkdir? Da bu çətindir, da bunu bəyan eləmək ki, evlat nə qədər şirindir. Bizim ən zəif yerimiz övladımızdır. Ən zəif yerimiz övladımızdır. Və ondan imtihan vermək çox çətindir. Peyğəmbərə əvvəlcədən Allah Meyrac gecəsi üç imtihan haqqında deyir. Deyir, əxtərtü ki fi fəlas, mənim Peyğəmbərim, sən üç imtihan eləyəcəm. Razısan? Peyğəmbər buyurur, əlbəttə. Amma məhunnə, nədir o imtihanlar? Deyə bilərsən, o imtihanları əvvəlcədən bilim. Allah buyurur, bəli, birincisi, əl-cu'u, aclıqla imtihan verəsən. Ən ağır imtihanlardır. Həzrət İbrahim əleyhissalam nə dedi? O boyda oda atdılar onu, gör, nə boyda imtihan verib odun içinə. Bilirdi ki, orada yanacaq, kül olacaq. Həzrət İbrahim atıranda ora bilmirdi ki, onu söndürəcəklər, Allah oranı Gülistana çevirəcək, bilmirdi. Ən ağır imtihandır, odun içində atılacaq, özdə mancanaqla. Qutarandan sonra dedi ki, ilahi, məni fəqirliklə, aclıqla sınaq eləmə. Ağır imtihandır. Allah Peyğəmbərinə dedi, səni aclıqla sınaq eləyəcəm. Peyğəmbər buyurdu ki, ya Rəbbi, qabiltu və razıytu. Mən qəbul eləyirəm və razıyam. Birinci imtihanı keçdi. Harada oldu o?
3 il Şeb-i Əbi Talibdə, Əbi Talib adasında 3 il aclıq keçirdilər. Həzrət Xədicə-i Kubranın əgər sərvəti olmasaydı, müsəlmanların oradan biri də salamat çıxmazdı. O vəziyyət idi ki, bir xurmanı neçə adam yiyirdi, bir xurmanı neçə adam. Tumunu da əzirdilər, onu da tozunu yiyirdi. Yəni o vəziyyətdə idi vəziyyət. Qabil tu var adı tu, qəbul edirəm və razıyam. O imtihandan baş uca çıxdı. 2. Ət-təqvibu şədid, Peyğəmbər səni təksib eləyəcəklər. Özü də elə belə yox ha. Gəlib üzvə deyəcəklər ki, əstəğfurullah, nəuzubillah, onların dili ilə deyirəm. Sən məcnunsan, dəlisən, divanəsən, sehirbazsan, üzvə deyəcəklər. Səni təkzib eləyəcəklər. Bu da ağır bir imtihandır ha. Elə belə gəlməsin sizə. Bizə biri, bir nəsə bir iş görəndə əleyhimizə çox narahat oluruq. O boyda Peyğəmbərə gəlirlər, deyirlər ki, Əntəl məcnun, innə lə məcnun. İki nənə təkidlə, innə lə məcnun. Həqiqətən də sən doğrudan da dəlisən. Peyğəmbərin üzünə deyirdilər. Peyğəmbər buyurdu, Ya Rəbb, qabil duvara deyirdi, razıyam. Bu imtihandan da çıxdı. Üçüncü imtihan, Allah buyurdu, Əmmə əxuk, Əli ibn Əbi Talib, Peyğəmbər, qardaşın əlini, qardaşın əli ilə imtihan olunacaqsan ki, onun başına müsibətlər gələcək, nə vəziyyətlər olacaq, ona əvvəlcədən bəyan elədi. Və ardıcan buyurdu ki, Allah Taala, və əmmə ibnətükə Fatimə və balan Fatimə ilə imtihan olunacaqsan və onun müsibətini danışdı Allah Peyğəmbərə Miraç gecəsi. Həzrət Fatimə-i Zəhra salamullahi əleyhanın Peyğəmbərdən sonra başına nə gələcəkdirsə, həmən o qapı məcərası, həmən o uşağının sikt olunması, həmən o qabırğasının sınmasını, üzünə vurulan sigləsini, hamısını Allah Taala danışdı. Və elə də Allah da elə danışır ki, Peyğəmbərinə, bu Elnurun kiməsə danışdığı dördə, Peyğəmbər onu görür, görə-görə, hiss edir, dadır. Peyğəmbər bura bir cümlədə əlavə elədi bayaqçılardan. Buyurdu, İnnə lilləh və innə iləhi racihun. Ya Rəbb, qabil duvar adıydı. Buna da razıyam, buna da qəbul edirəm. Hər kəs Allahdan gəlib, Allaha da dönəcək. Amma hələ bir şəkildə. Hələ bir şəkildə. Ona görə də İmam Cavad Əleyhisselamın bir ziyarətnaməsi var. İmam Cavad Əleyhisselamın dilindən də bu ziyarətnamə çox qısadır. Məfatihdə də var. Xahiş edirəm, açın onu oxuyayım. Qısadır. Həzrət Fatimə Zəhra salamullahi əleyhanın ziyarətnaməsində İmam Cavadın dilindən. Orada İmam Cavad belə bir söz işlədir. Fəvəcədəki lilmumtəhinətikə sabirə. Allah səni imtihan etdi və səni sabirə elan etdi. Kimə deyir bunu? Fatimə Zəhraya. Fatimə can, anam, Allah səni imtihan etdi. Nə vaxt? Xilqətdən əvvəl. Sənin xilqətindən əvvəl hələ yaranmamışdın, hələ dünyaya gəlməmişdin, sən imtihan verdin. Miraç gecəsində Allah ona dedi onu. Sən imtihan verdin və orada da sabirə adına layiq görüldün. Sabirə. Qismət olsa, Allah qismət eləsə, bu haqda da, Fatimə Zəhranın bu adı haqqında da inşallah qismət olsa, söz vermirəm, danışaraq ki, qabaqdan mövludu gəlir Fatimə Zəhranın Allahın kömək ilə. Allah bizləri Həzrət Fatimə Zəhradan ayrı salmasın. Allah bizi bu qapıdan ayrı salmasın. Allah Taala inşallah nə hacətimiz varsa bu gecəyə xatir. Sonuncu gecədir. Axırıncı gecəmizdir. Nə hacətimiz varsa Allah bu günə xatir, bu gecəyə xatir, bu qapıya xatir hacətimizi xeyirlisi ilə bizə əta eləsin. Bir məsələni deyim zikri müsibət ünvanında əyləşin. Bilirsiniz, birinin dünyasını dəyişəndə evdə əzizlərimizdən, o, əgər onun körpəsi varsa, uşağı varsa, uşağının gözündən onun əşyalarını yığışdırırıq ki, görüb yadına düşməsin. Adətən belədir da, birin bir əzizimiz dünyasını dəyişəndə onun əşyalarını gizlədirik ki, hər dəfə görəndə ürəyimiz parçalanmasın. Yazırlar ki, Fatimə Zəhra salamullah əleyhanı Peyğəmbərdən sonra Peyğəmbərin əşyalarını Həzrət Əleyhissalam yığışdırır.
Amma bir köynəyə qalır. Fatimə Zəhra o köynəyi görür, elə qəşş eləyir, ürəyi gedir, bayılır özündən gedir. Onu ayıda bilmirlər. Həzrət Əli Əleyhissalamın özü. Tarixdə yazırlar ki, Həzrət Əli Əleyhissalam çox müsibətlər görüb, çox əzizləri itirib, anasını itirib, atasını itirib, babasını itirib, qardaşı Cəfəri itirib, nə qədər adam itirib, Peyğəmbəri itirib və hər dəfə də Həzrət Əli Əleyhissalama gəlib məlumat verəndə Həzrət Əli Əleyhissalam gözünün yaşını saxlaya bilməyib. Amma yeganə Həzrət Fatimə Zəhra Salamullah Əleyhanın şəhadətini gəlib məscidin qabağında Həzrət Əli Əleyhissalama deyəndə Həzrət Əli Əleyhissalamın ürəyi gedir, yıxılır yerə. Nə Peyğəmbərdə ürəyi getməmişdi, nə atasında, nə anasında, nə qardaşında, heç bir əzizlərində ürəyi getməmişdi, amma Fatimənin yoxluğuna Həzrət Əli Əleyhissalamın ürəyi gedir. Fatimə Zəhra Salamullah Əleyha dünyasını dəyişəndən sonra Həzrət Əli Əleyhissalam yenə çətinlik çəkdi. Yenə əşyaları yığışdırmalı idi ki, İmam Həsən, İmam Hüseyin xanım, Zeynəb-i Kübra, Umu Kulsum görməsin o əşyaları. Yığışdırdı da. Amma bəs o yanmış, yarım yanmış qapını necə yığışdıra bildi mi? Həmən o daşı divarı ki, Həzrət Fatimə Zəhra o daşın divarının arasında qalıb, qavırğaları sınmışdı. Yığışdıra bildi, yox. Hər dəfə İmam Həsən, İmam Hüseyin onu görəndə bayılırdılar. Hər dəfə xanım Zeynəb-i Kübra o qapını görəndə ürəyə gedirdi. Allah bizləri bu qapıdan ayrı salmasın. Allah bizləri bu gecəyə xatir xəstəliklərimizi, xəstələrimizə şəfa acilinə ayət eləsin. Allah bu virus bəlasını, korona bəlasını və başqa bəlalar ki, yer kürəsində nazil olmaqdadır. Allah bizləri bu imtihanlardan başlıca çıxarsın. Allah İmam Zaman ağanın zuhuruna təcil qərar versin. Allah İmam Zaman ağanın salamat eləsin inşallah. Allah bizi bir-birimizlə mehriban eləsin. Allah bizim ölənlərimizin ruhunu şad eləsin inşallah. Edilən duaların qəbul üçün 3 salavat edirik. Çox sağ olun.